Mənə bir bayram verin, içində atam da olsun. Sənsiz ilk yeni, sənin gedişindən hər şey, hər kəs bitdi mənim üçün. Bu sözləri mərhum xalq artisti Ramiz Novruzun aktyor oğlu Cavidan Novruz atası ilə bağlı paylaşımında yazıb. Cavidan atasız keçirdiyi ilk bayram olduğunu vurğulayaraq bunları əlavə edib. Sevdiyin insanı itirincə hər kəs getmiş kimi hiss eləyirsən. Canımı yandıran bilirsiniz nədir? Vəfat günündən bir gün əvvəl əli ilə əla göstərib dedi ki, hər şey yaxşı olacaq. Göz vurdu. Dostlar, məni qınamayın. Bu mənim ən həssas yerimdir. Ömrümün sonuna kimi unudulmaz bir dərdimdir. Mən özümü gözəl tanıyıram. Sizi yormuş kimi olmayım. Xahiş eləyirəm. Düzdür, komik layihədə səhnə insanı olsam belə içim heç vaxt gülmür. Məni anlayın sadəcə. Hər şeydə artıq soyuqqanlıyam. Hər şeyi, hər kəsi öz axarına buraxmışam. Hamını olduğu kimi qəbul etdim. Mən hər şeyi işimin belə ayaqda qalmaq üçün yerinə yetirirəm. Çox gizlədə bilmirəm durumumu. Bəzən və nadir hallarda belə açıq paylaşım eləyirəm. Keçənin mənim üçün nəinki ad günüm, bütün bayramlar demək olar ki, bitdi. Hər şeyə nöqtə qoydum. İstəməzdim bu günlərdə belə neqativ olum, amma ruh halım heç də yaxşı deyil və beləcə də çox gedəcəyimi nəsə düşünmürəm. Hə, bir də bəzi adamlara səslənirəm. Nə olar, mənlə işiniz olmasın, xahiş eləyirəm. Öz dərdim özümə bəsdir.